Özəlləşdirilən müəssisələr niyə işləmir? Özəlləşdirilən müəssisələrin çoxu vaxtilə istehsal müəssisəsi kimi fəaliyyət göstərib, həmin müəssisələrdə həm sənaye, həm də yeyinti məhsulları istehsal olunub və bu müəssisələrdə yüzlərlə rayon sakini çalışıb. Araşdırmamız zamanı adı çəkilən elə müəssisələr oldu ki, indi onların yalnız 4 divarı qalıb, bəziləri isə yerlə yeksan olub. Elə müəssisələr də vardır ki, onları yenidən işləyə vəziyyətə gətirilməsi mümkündür, əgər vəsait olarsa təbii ki. Özəlləşdirmə zamanı bu müəssisələr ucuz satılıb və ya işçilərə əmlak payı kimi hesablanıb verilib və bu müəssisələri alanlar da sahibkar kimi tanınıblar. İndi isə həmin sahibkarların heç birinin bu müəssisələri yenidən qurub istifadəyə vermək gücü yoxdur. Bu səbəbdən özəlləşdirilən obyektlər bir alqı-satqı predmetinə çevrilib. Amma məsələ bundadır ki, bu müəssisələri alanlar da bunun üçün onlara külli miqdarda vəsait tələb olunduğunu bildirirlər. Tovuzun keçmiş ət, süd, yağ zavodunun sahibkarı Müzəffər Əliyev deyir ki, obyekt səhmdar cəmiyyət olub, payçılarının payını verib almışam. Artıq uzun illər keçsə də hələ bir iş qura bilməmişəm. Avadanlıqlar köhlənib, yararsız hala düşüb, ət, süd, yağ zavodu kimi fəaliyyət göstərmək üçün həm də mənim ətli, südlü, malqaram fermam olmalıdır. Bank bizə girovsuz, uzun müddətli, aşağı faizlə kredit verməlidir. Gördüyünüz bu ərazidə isə konserv zavodu fəaliyyət göstərib. Zavod əsasən rayon sakinlərinin xammal kimi alınan meyvə və tərəvəzlərdən istifadə edib. Zavod kompot, mürəbbə, tamat, müxtəlif cem məhsulları istehsal edib. Vaxtilə burada yüzlərlə rayon sakini işləyib. Özəlləşdirilən digər müəssisələrdən biri də Tovuzun cihaz qayırma zavodu və həmçinin sement zavodudur. Zavod almalar tərəfindən qurulub, avadanlıqlar Almaniyadan gətirilmiş. Zavod 80-ci illərdə yerli xammal hesabına işləyib. Zavodun məhsulları uzun illər ölkəyə xarici valyuta gətirib. Burada 300 nəfərdən artıq insan çalışıb. Rayonda almanlardan qalan və Sovet dövründə işləyən istehsal müəssisələrindən biri də Tovuz şərabçılıq zavodudur. Zavod 3 mərtəbədən ibarətdir ki, 2 mərtəbəsini zirzəmi hesab edirlər və zavodun avadanlıqlarının çoxu işləy vəziyyətdədir. Zavodda bir ara yeni istehsal sahələri yaradılsa da, bu da çox getməyib və zavod işini dayandırıb. Səbəb maddi durumun zəif olmasıdır. Tovuz rayon icra hökumət aparatının sosial-iqtisadi inkişafının təhlili və prognozlaşdırılması şöbəsindən isə bildirilib ki, rayonda onlarla özəlləşdirilmiş belə müəssisələr var. Tovuzda vaxtilə 8-10 min hektar üzüm bağı olub ki, burada fəaliyyət göstərən 13 şərabçılıq zavodu xammal kimi məhsulu elə rayon özü təmin edib. İndi o zavodların heç biri fəaliyyət göstərmir və o üzüm bağları da həmin illərdə dağıdılıb məhv edilib. Ona görə də o zavodlar da öz fəaliyyətlərini dayandırıb. Çalışırıq sahibkarlarla söhbət aparaq, imkanlar səfərbər olunsun. Şərab zavodlarının fəaliyyətini bərpa etmək üçün artıq məhv edilən bağların yerində 1000 hektarlıq üzüm bağı salınıb, vaxtilə özəlləşdirilən müəssisələrin işə salınması isə sahibkarlardan asılı olacaq. Bacarır, işlədəcək. Bacarmırsa, başqasına verəcək.